sandığa birbaşa əllə sandığa bu verir əl uzatıb sandığa. Bunu hər hərəkət. Bəli, əl uzatmısan sən. Polis çağırır, xahiş elə. Bu şəxs ciddi yoxlanılmalıdır. Gəl bunu çək, bey çək. Bey bəy, gəl bunu çək. Gəl bunu bey. Çağırın dairə seçki komissiyasına. Dairə seçki komissiyasına zəng. Sədrini çağırın. Çağırın bu köməyi. Amma bala mənimi çağırın gəlsin. Əziz dostlar, baxın. Mən mübarizə aparıram. Bax bu Toğrul Vəliyevin adamları görün. Bu hayırlıdır. Baxın, bu hayırlıdır. Baxın nə edir. Müdaxilə edib, gedib seçki sandığına nə oyunlar çağırdın? Müdaxilə. Seçim müdafiələrinə haqqıma toxunursunuz. O şəkildə heç bir şey ifadə etmir. Bax, ifadə verir. O şəkildə heç bir şey ifadə etmir. Seçki sandığına yaxşı şey edir. Ona indi, saati hüquq göstərəcəklər. Hüquq dildə. Sizin sandığına yaxınlaşmamaq ixtiyarınız yoxdur. Bu dəqiqə gedib mən də dayanım orada qucağıma alıb gəlsin. Sandığa toxunur, fikir verin. Sandığa toxunur. Çağırın burada xahiş edirəm, axtarışdırın bunu, çağırın. Bəli, sən kim istəyirsən sandığa toxunursan? Sən, necə toxunursan? Sən deyir bunu ora, nə niyyətin var? Sən bəli. Hansı küçük hibbət olqaları səni göndərir bura? Orada. Hansı küçük hibbət olqaları göndərir? Orada. Baxın, üzü danışırın. Hansı küçük hibbət olqaları sən göndərir bura? Çəkimi işləsəm o bir şey. Sən dövlətin sandığı ki. Bu fikirlərisi görə nə? Ki, sən nəftər var, ki, sən müşahidəsi otur müşahidə yerində. Sən nə qədər bəyəcəksən? Bəli, müşahidəçinin sandığı yanında nə iş? Hamı gəlin daxil etsə o sandıqda nə güvən ola bilər? Qutunun. Xahiş edirəm sizdən, xanım. Qutunun kodu olur, onu yoxlayın. Xahiş edirəm sizdən. Sandığa müdaxilə edib, şəkilləri var, polis çağırır, axtarışdırsınlar, aparaq bunu görüb, nə hansı küsur xidmət orqanlaşdırır ki, gəlin sandığa yaxınlaşır. Bəli, hey, mən burada orada var, nə olur, hey qardaş. Mən açıq çox sandığı ümidi bitir bu dəqiqə mənim. Çağırın dairə seçki komissiyasından. O nə fərmə sandığın içində girib gedir? Bunlar bir qrup adam dedi mənə. Bir qrup adam. Şəkil kimdir? Cavan oğlan. Bir qrup adam dedilər. Hara getdi oğlan? Şəkil onda idi. Mənim çağırdığım. O şəkil götürür ki, şəkil sən şəkli. Burda. O bir qrup adam. Hansı da oğlandı? Aşağıda. O şəkil kimdə idi? Çıxdılar uşaqlar. Bir də o çıxdılar adam. Bir də vaxtını görürlər. Çıxdılar da orada. Təcrübə sürətlə baxın xahiş edirəm. Kim? Ay xanım, belə şey olar, qurban sizə. Hər kəs gəlsin bu sandığa yaxınlar. Burada nə ədalətli qanundan danışmaq olar. Bax, bu şəffaflığı bir də bilər, müdaxilə edirlər ki, hər seçicinin inamını, seçicidə inamı keçsinlər. Seçicidə görsün ki, ölkədə qanunsuzluq var. Amma bu ölkə qanunlu ölkədir. Tam şəffaf seçkidə aparır, müdaxilə edir. Tamam, mənim səslərim orada, mənim orada haqqım var, seçkim haqqım var. Ata bəy, xahiş edirəm. Xahiş edirəm, bir səsini səslərlə başa verir. O çarptılar, baxalım, o şəkli kim çəkdi? Bu nə çarptılar? O cılğın sizdə döyüldü, nə? Yox, oğlan gör, oğlan gör. Uşağın telefonu niyə verirsən əlində? Çəkmişəm, kamerada var. Var kamerada, şey, uşağı çarptılar aradan. Çağır da, seçki kamerada, çağır ama. 5 gün bir əlində mənim başımı oynaşır, əlində, baba kamerisi səndir. İmkan verməyəcəm kamerada. Gəlsin də, mən tələb edirəm. Özü tərk edilmədi, yəni. Xanım. Özü tərk edilmiş. Hər kim tərk edilmiş. Bax, bax, sandığa toxunduq. Ədalətdən danışırsın, mən də ədalət istəyirəm. Mən heç kimə deməmişəm, qapıda durub deməmişəm ki, gəl mənə səsini və yaxud mənə alıb edəcəksin. Ayıb olsun sənə. Şəffaf seçkilər. Avropada xüsusi xidmət orqanlarında işləyirsən. Sən 100% ki, Azərbaycanda keçirilən şəffaf seçkilərdə olan həmin o sandığı yaxınlar ki, müdaxilə edirsən. Sandığa nə deyirsən? Elə şeyi biz qoymaq. Qardaş, nəyək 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 nəyək. Hər kəs o sandığa yaxınlaşır. O sandıqda nə bilsin, inanılmış qazana bilərik. Danışın, daha saxlan, niyə danışırsan? Qurban sən, bir axtarın, nəyək şükür burada. Bax, xoşundur, bu toxunur o sandığa. Öz xoşuna tərk elədi də, sakitləşin də. Uşaq başına düşdü döksanlar, öz boşuna başına... Bəs Dilşad xanım, sizə qurban. Biz bura seçkiyə çıxdıq mübarizə aparmağa. Hər kəs o sandığa yaxınlaşsaq, onda nə güvən ola bilər? Heç kəs yaxınlaşmayıb, bəs mən sizə ona görə deyirəm... Bayaqdan əl çəkmir burdan o. Bir dəqiqə, mən bayaqdan sizə nə deyirəm, və ay müşahidəçilər, 100 dəfə mən oğlana təkid edəm, deyil mi? Ay oğlum, gec otur yerində. Bəli, demişsin, bir axı. 100 dəfə deyirmişəm.
Demək ki, hansı momentində o şəkil çəkildi? Onu vaxtında uzaqlaşdırmaq lazımdır. Demək bir dəfə demək lazım idi. Vaxtında uzaqlaşdırmaq lazımdır. Xahiş edirəm, icazə verin sizə. Bir daha. Biraz səsimiz yüksək çıxdı. Biraz mübarizə aparırıq. İstəyirik. Mən bu şəxslərdən deyil. Amma dostlar, qardaşlar, sizdən üzr istəyirik. Səsimizi yüksəkləmək. Sizlər də çox sağ olun. Amma xahiş edirəm. Mən mübarizə aparıram. Mənim mübarizəmin dəstək hətti odur ki, o sandıq sayılara bilək ki, ona ancaq seçici yaxınlaşır. Hər kəs ona yaxınlaşır. Onu əli ilə müdaxilə eləsə, orada seçib. Biz siz bilirik, qəhərlərlə bildirdiniz ki, yaxları. Burada nə çəkirdilər ki, şəxan, ha bunlar niyyətlər olur. Özü öz dostlarını başa düşdü. Bəli, təbii ki, dostlar. Mən də sənin nəqdə var. Ətmiş bir şey ki, Aparım. O şəkil çəkən onlar üçün burada kimdə telefonda gəlir. Yoxdur, tapmazsan burada. O telefonda qarınızda var, düşür. Yayını pozma, da. Pozma. Saxlayın. O telefon kimdədir? Telefon kimdədir? Mən dözüm. Yaşasın Ata Abdullay, bir əli yoldaşındadır. Yox, başqası da. Canlısını saxlayırsınız. Pozmuyorsa, hə. Pozulmasın. Siz saxlayın. Yox, saxlayıram. Özünə verərsiniz. Tapdı. Tapdı. Şeyh Böybəy, bağladınız, paylaşdınız Böybəy. Baxın. Həmin bu Toğrul Vəliyevdir, bu Qiyaskiri seçki sandıqlarına müdaxilə edirlər. Ona görə bunlar müdaxilə edirlər. Mən sizdən xahiş edirəm, adiyyəti qurumlar həmin bu şəxslər barəsində ölçü götürsün. Hər bir sandığa müdaxilə edirlər burada diyalog.